İyunun 29-da Xızı rayonunun Sitalçay kəndində yaşayan 18 yaşlı Günəş Allahverdiyeva yaşadığı ünvandan çıxaraq bir daha geri qayıtmayıb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, evdən çıxarkən hicablı qızın əynində göy rəngli uzun paltar və qara rəngli əl çantası olub. Şəkildəki qızı görənlərdən və barəsində məlumatı olanlardan Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə zəng vuraraq məlumat vermələri xahiş olunur.